Qını nə deyirsən balıqçılara? Balıqçı salam verəkinə. Elnura nə deyirsən? Elnura deyir, "Elnur pul qazansın." Hə. Dəlillənir, ha? Nə oldu? Podkastın tapdı yəni. Və Elnur deyirdi, "Oturduğu yerdə pul qazansın." Elnur dördü və pul əl çirkidi, canla müğayət olun, nə bilim, çölə gedin. Nə oldu bə? Bə oldu bilmən, ha? Dəyir mi, bu cəmatadır, işin iştəsi. Bu işin iştəsi, nə vaxt təzə gedir. Ay, kompleksdən çölə çıxmıram. Mənə deyirlər, niyə otursan, çıx təbiyyətə, pul ər çirkidir, nədir? Öz də oturub evdə, öz də gedmir. Yaxşı dənə o. Hə. O, ər çirkinəsi, o təbam edir. Oturun, oturun gedən. Oldu, qardaşlar. Oldu, ər çirki. Gedir yüzü o tərəfə, primala. Belə qismətimizdə var bu balıdır. Həm də əsr qalmışdı neçə gündür. Hər bir yer ona görə. Balıq tutmaqda yaxşı balıqlar çıxır. Daha burada tutalım dedi. Gəldiyi dönə inşallah görək. Buzumuzda bu günlərin nə var. Baba o coşqun kommentarlarda yazır. Coşqunuz? Coşqun. Sənin sinif yoldaşın. Hə. Hə deyir mən də gəlmək istəyirəm. Dedim hələ yox. Coşqun olmaz, daşqın olur. Daşqın, hə daşqın. Daşkın salam, Daşkın. Daşkın, ne dinin? Çöl çatın mı Daşkın? Kafe dövracım diye sen öldüm. Elnura ne diyorsunuz balıkçıya? Balıkçı yok, Ruzili. Ruzili. Ruzili uşağı diyelim, balıkçı bu. Ay Allah, ne deyir abla? Solidin lösgü terin alayım ben, deyip bir hava özüm bilersen. Kırmağlı zat diye almışsın, deyiz. Değil o sefer kamerada geciktim, bir rapardı ama lokkan değil bu sefer. Gidip ev getireceğim, gelebilecek yitirim. Bu sefer de kravatın altından tapam verecek, gelebilecek yitirim. Yakşı, oldu. Oldu kardeşler, abi. Yoxlayaq onu buranı. Qara suyu var, gözəl durur. Ağlı öz məkan səmələsin. Yada aç aç gör hələ bir dəyini. Amma nəyən sürdü. Biraz şey, ehmalla eləyir, şıqqıltı salmıyor. Balıq çövrükdü. Qırı yerdən də qoyarsan. Sul nətərdir oranın suyu? Yaxşıdır. Əgər yoxla biraz. O qurdu keçid mənə bu qardaşlara göstərir. Mənə orada deyirlər. Qurdu. Əvvəla qurdu öldürmürəm. Hə. Qurd dəvərməlidir sana. Ay sağ ol. Qurdun kesilmə metodu çoxdur. Ha? Qurdu bax belə də keçirdim. Bax belə fırlayıb. Ay sağ ol. Belə belə fırlayırsan. Tam. Şey durur da orada o. Git dəbərsən. Ha? Ay sağ ol. Hərəkət eləmə. O adam yer onda qalmış balıq. Tiyəsi balacadır, o yekə qurdu olanda yaxşıdır. Keçirdib fırlayırsan, bir dəfə də burnundan keçirsən ki, dəbər. Ha, qəşəy. Belə. Baba nətər doyuzlar? Yaxşıdır.
Ha, nuş olsun qara. Ha, sağ ol, sağ ol. Endura nə deyəsən burdan? Endura Mecdinova. Mecdinova nə deyəsən? Mecdinova. Ver baba, komanda ver. Ha, o əssalamı üzün bəri tut. Üzün bəri tut. Sonra uşaqlar deyir ki, qardaş, əssalam kalfasasıdır, halal nimətdir, imişlənindir. Kərbəla Cavid gülcəlidir. Yəni kimin ürəyi istəsə ala bilər. Hə, qırınuş olsun. Bir şey tuta bilərsə, hə? Tuta bilərsən bir şey. Görəydin, atmışı qırmaqlarımızı. İnşallah dəyər. O kamiyyətdə uşaqlar yazır ki, dəyir, dəymir. Hələ axtarışdı yox, qardaş. Dəyən kimi, yaxşı dəyən kimi. Elnurun yerinə niyə atmışsan? Bax, Elnurun yeri qoyur. Elnurun qardaş yeri yoxdur. Elnur oturub Moskvadadır. Elnurun yeri inşallah Moskvadadır. Gəlib ora girə bilməlidir. Deyəcək, bura məyəndir. Gələcək, gələcək. Hə, i̇nşallah gələndə də o qırağda yeri var o. Hı? 300-dən yer eləmişsin. Ətamov. Bu çəki gəlir. Burada da baba yardır. Bu da Ruslandır. Ay qorxu. Çıxdığı günə qaçdın. Və belə çəki gəlir qardaşlar. Gəlin istirahət eləyin. Baba 2 dənə tutub, yaxşı kiloluq. Bir dənə də yaxşı karp tutdum. Keyfi üzdən keçən. Bərəkət tutacaq yavaş-yavaş inşallah. Bu boyda tıspaq idi. Özün də yıxıydı. Gördün nə boyda getdi. Yaxşı dalı çatdın lan bebi. Hələ bir özür. Gördün ya keydi. Hə qardaşlar. Gedirik, yekunlaşırıq. Allah amanda. Oldu. Sulu. Sulu, bugün balıq ovun nətər oldu ay Sulu. Əla, əla. Bala baxı. Bala.